çekirsen, uşaq muşaq bizimle bir seçirsen, gümüş kızıl fonda gedir niye göre, gümüş kızıl fonda gedir niye göre. Ay sen benim işlerime karışmıyorsan, her biz küsüp meylem barışmıyorsan, zalim oğlu yıkıp danışmıyorsan, kontrolüm telefonda gelir niye göre. İndi her şeyi aydın bacarırlar, köhnə adətləri ilə qutarırlar, beynən gəlini cübdə də aparırlar, köhnələr faytonda gedir neyə görə, köhnələr faytonda gedir neyə görə. Cavanım elədir sonda gedir hər yerə, keçiblər abonda gedir hər yerə, bu ağa bir də donda gedir hər yerə, bunlar əlli donda gedir neyə görə, bunlar əlli donda gedir neyə görə. Onlar gedir hər yerə əlli donda, bağışda boy bir söz deyim mən ondan, Rəşad oxuyur xatuba mikrofondan, Şəlaləzad fonda gedir niyə görə, Şəlaləzad fonda gedir. Rəşad o qədər sözünlə cəng eləyib, hər bizim baş qulağımı dəng eləyib, atası sirəncüm mənə zəng eləyib, bu evdən sezonda gedir niyə görə, bu evdən sezonda gedir niyə görə. Zəng xanamı heç gözə öyrənmirəm, mən ağaya hünərimi göstərmirəm, deyirsən ki iş verənli getmirəm, sesin diktofonda gedir niyə görə, sesin diktofonda gedir niyə görə. Mən Rəşada hazıram bu cavabına, bağlaram ömrünü qarı kitabına, Rəşad gedir toylara yum corabına, gezmeye kapronda gedir niye göre, gezmeye kapronda gedir niye göre, söhbet üşeyi sonda gedir niye göre. Allah'a bu da çıkıbdu meydana, bir ara gedib düşmüş idi zindana, yeke kişisiz yaxşı deyim meyxana, adınız Abşeronda gedir neye göre, adınız Abşeronda gedir neye göre. Rəşadın adı meyxana listindedi, sözden azı on qarış üstündedi, mənim ritmim nəqara üstündedi, səninki qarmonda gedir neye göre, səninki qarmonda gedir neye göre. Ona ne deyim xeyirləşər atmışsan, yenə alimi bir-birinə qatmışsan, bilmək olmaq ney alım nə satmışsan, adım işbiyonda gedir niye görə, adım işbiyonda. Aydın bizə toyda mişatlıq eləyir, dollar zad gələndə manatlıq eləyir, gəlir toylara saç qavatlıq eləyir, nida medalyonda gedir niye görə, nida medalyonda gedir niye görə. Zirli mikrayonda gedir niye görə. Kanada, Amerikada, Belvələ, Külük qasırı heç nə gəlmir ələ, bu dünyanı götürübdür zəlzələ, hal-hazır yapımda gedir neye görə, hal-hazır yapımda gedir neye görə. Deyirsən hissedəziyəm, indi yerimdən səni tərpədəziyəm, bayram küsüb deyir çıxıb gedəziyəm, ala bu ana bomba gedir neyə görə, ala bu ana.